Düz öz xəttinlə. Bax xətti sən xətti niyə qoyublar orada? Düz get, düz. Rol da sıxmır, rolu sıxma. 1.50 tutub ver maşını. Rolu elə 1.50 tutub elə opnir şoför bilən çıxırdı. Yenirsən. Qaz qırmızı ilə basırlar reski. Burdan biraz sağa ver. Sağa ver yavaş, yavaş özdə. Yavaş sağ. Harry, yenəm yavaş ver sağa. Öldür. Maşını görəl strahovkası var, yoxdur. Neyniyəcəksən? Elə bilirsən Instagram yoxam mən. Instagram mən səni tez-tez izləyirəm. Ay kabalaca şeytan qələ mənə. Mənə yazan var idi ha. Ay kabalaca şeytan qələ o mən idim. Mən sənin efrində mən oturmuşdum. Mənə nə sözlər yazmışsın? Mən səni belə böyütmüşəm. O nə sözlərdi sən yazmışdın? Mən dedim şeytan qələ. Camaatın qızanda da sən belə söz deməli atırsan. Ay papun söz Instagram orada hamı ilə danışır. Ay 5 axoz keçir. Öldürmüşdün camaatı. Balaların yeti qalmışdı. Yetim qalmışdı balalar. Yavaş yavaş. Çox diqqətli olmalısan sən. Belə adamlara baxmasan. Sən dədənə bax, dədən gör. Dədən gör necə sürür, elə də sürürsən. 20 ilin şoförəm mən. Şoförəm. O vaxt elə dalnaboy işləyəndə Kamçatka kimi sürmüşəm. Kamçatka axı yol gedir. Hər kəs səsini. Çox bilmişə bax. Deyirəm getmişəm Kamçatka, deməli deyim getmişəm. O vaxt orada most var idi, most. Qırmızı işıq yanır, görmürsən o burada qırmızı. Qırmızı işıq nə üçün yanır? Ellər bir deyən qırmızı işıq nə üçün yanır? Maşını saxlamaq üçün. Sən nə edirsən? Xəttə saxla. İndi görsən nə reski saxlayanda maşını dəyişəcə biləcəksən. 1.50 tutma, rolu da sıxma, 2.50 tut, opitin şoför dörsən mən üçün. Qoyun birində bura, 1.50 tut, avtobus. Sən görmüşəm, o günləri gördüm nə oyun çıxardım sən yolda. Hələ dedim, hansı oğraş çöpoğun uşağıdır, bu belə sürür. Daydan mənim yetimçəmdir. Qaza hara basırsan, görmürsən 40 yazılır. 45 gedir. 40 yazılıbsa deməli 39 getməlisən. Hara dütdüləyirsən? Siqnal nə üçündür başa sal mənə? Qəzanın qarşısına almaq. Mən niyə boş yerdə siqnal verirsən? Nənən ürəyə getmişdi orada? Sənə prava niyə aldım ki mən? Niyə aldım? Özümün ağlı yoxdur da. Onuncu imtihana kimi sən orada verəcəydin. Özün zato verəcəydin, özün də sürəcəydin. Yerlərimi elə körləyirsən. Hara baxırsan? Yola bax, yola sür. Yaşıl işıq yanır, sür. Saldın maşını yağmaya. Maşını xarab eləyəcək. Sən varrın oğlusan da, nə var, papa pul verir, alır, nə fərqi var? Ona görə almışdım, pulum qədər... Biz düş maşından, dur cəhənnəm ol, öldürmüşdü bizi. Heç düş maşın, pavarot niqabı. Gel, al, ürəyim var. Cəhənnəm ol, saxla maşını, orada saxla, tez elə. Sənə dedim, saxla maşını. Saxla maşını. İndi düş cəhənnəm ol maşını. Tez elə.